Təşəkkür edirəm. Hörmətli xanım sədr, hörmətli həmkarlar, media nümayəndələri, Azərbaycan Respublikasının Müdafiə Nazirliyi ilə Türkiyə Respublikasının Milli Müdafiə Nazirliyi arasında qarşılıqlı hərbi təhlükəsizliyin möhkəmləndirilməsinə dair anlaşma memorandumunun təsdiq edilməsi haqqında Azərbaycan Respublikasının qanun layihəsi Milli Məclisə Cənab Prezidentin imzası ilə daxil olub. Anlaşma memorandumu 22 iyul 2025-ci il tarixində İstanbul şəhərində Azərbaycan Respublikasının Müdafiə Naziri və Türkiyə Respublikasının Müdafiə Naziri tərəfindən imzalanmışdır. Məqsəd qarşılıqlı olaraq tərəflərin dövlətlərinin təhlükəsizliyinin və ərazi bütövlüyünün təmin olunması, habelə suverenliyinin və müstəqilliyinin qorunması üçün tərəflər arasında müdafiə sahəsində əməkdaşlığın gücləndirilməsidir. Sənəd Azərbaycan-Türkiyə strateji müttəfiqliyinin, o cümlədən Şuşa bəyannaməsində təsbit olunmuş müdafiə və təhlükəsizlik sahəsində əməkdaşlığın dərinləşdirilməsinə xidmət edir. Memorandumun məqsədi hərbi təhlükəsizlik sahəsində qarşılıqlı koordinasiyanın gücləndirilməsi, birgə təlimlərin, hərbi təhsilin və müdafiə sənayesi üzrə əməkdaşlığın inkişafının etdirilməsidir. Hörmətli həmkarlar, sənəd 8 maddədən ibarətdir. Razılığa əsasən tərəf dövlətlər birinin silahı təcavüzə məruz qaldığı halda Birləşmiş Millətlər Təşkilatının nizamnaməsinin 51-ci maddəsi ilə tanınan fərdi və birgə özünü müdafiə hüquqlarının həyata keçirilməsi üçün bir-birlərinə qarşılıqlı yardımın göstərilməsi öhdəliyini götürürlər. Tərəflərin bir-birinə hərbi yardım göstərməsi onlardan birinin sorğusu əsasında və buna dair milli qanunvericiliklə müəyyən edilmiş qaydada uyğun olaraq həyata keçirilir. Tərəflər dinç dövrdə yuxarıda qeyd edildiyi kimi mütəmadi olaraq birgə hərbi təlimlər və manevrlər keçirirlər. Memorandum yalnız hərbi əməkdaşlıq və hərbi təhlükəsizlik sahəsindəki məsələləri əhatə edir və bu çərçivədə yalnız müdafiə sahəsində qarşılıqlı yardım, təlim, təchizat və tərəflərin birlikdə fəaliyyət qabiliyyətinin artırılmasını ehtiva edir. Tərəflər öz milli qanunvericiliklərinə uyğun olaraq hərbi sahədə məlumat mübadiləsini, hərbi kəşfiyyat əməkdaşlığını gücləndirirlər. Buna müvafiq olaraq hərbi təhlükəsizlik sahəsində əldə olunan məlumatları məxfi, tam məxfi, xüsusi əhəmiyyətli bir-birləri ilə paylaşa və bu məlumatlardan birgə əməliyyatlar zamanı istifadə edə bilərlər. Tərəflər arasında bu memorandum təfsiri və ya həyata keçirilməsi ilə bağlı yaranan fikir ayrılıqları yalnız tərəflər arasında keçiriləcək danışıqlar və məsləhətləşmə yolları həll edilir. Anlaşma memorandumuna tərəflərin qarşılıqlı yazılı razılaşmasına əsasən istənilən zaman düzəliş və ya əlavələr edilə bilər. Tərəflərdən hər biri digər tərəfə ləğv etmə niyyətini diplomatik kanallar vasitəsilə yazılı şəkildə bildirərək memorandumu ləğv edə bilərlər. Bu halda memorandum həmin bildirişin alındığı tarixdən 60 gün sonra ləğv edilə bilər. Anlaşma memorandumu beynəlxalq hüququn norma və prinsiplərinə uyğun olaraq həyata keçirilir, üçüncü dövlətlərə qarşı yönəlmir və regionda sülh və təhlükəsizliyin möhkəmləndirilməsinə töhfə verir. Layihə Müdafiə Təhlükəsizlik və Korrupsiya ilə Mübarizə Komitəsində müzakirə olunmuş və plenar iclasa tövsiyə edilmişdir. Səs verməyinizi xahiş edirəm, diqqətinizə görə təşəkkür edirəm.